Ammunun sevimlisi Roza Zərgərliyi əslində kimdir? Məlumata keçməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə keçək məlumata. Roza Zərgərliyi 1979-cu ilin martın 27-sində Rusiyə Federasiyasının Tümen vilayətinin Rabintanan şəhərində hərbi ailəsində anadan olub. Musiqiyə uşaqlıqdan həvəs göstərib musiqi ifa etməyi öyrəndiyi ilk alət isə akkordon olub. Daha sonra fortepiano sərinə daxil olub, 7 illik musiqi məktəbini 4 ilə bitirib. Musiqi texnikumunda təhsil almağa başlayıb. Buradakı təhsilini fərqlənmə diplomu ilə başa vurub. Musiqi akademiyasında təhsilini davam etdirib. Bundan da vokal ixtisası üzrə fərqlənmə diplomu ilə məzun olub. Bundan sonra Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində təhsil alıb və 2007-ci ildə oranı rejissorluq ixtisas üzrə fəklənmə diplomu ilə bitirib. Roza Zərgərlik 2018-ci ilin may-iyun ayında maşın şoununun 16-cı sürətində iştirak etmiş və şounun qalib olmuşdur. Zərgərlik şou tarixində ilk dəfə olaraq maşından imtina etmiş və maşının hansısısa xeyriyyə işinə sərf olunmasına Murad Dadaşovdan xahiş etmişdir. Filmoqrafiyası: Adam ol filmi 2005-ci il, tam metrajlı bədii film Roza. 2-ci filmi Tək olanda qorxma, teleserial 2013-cü il. 3-cü filmi Üç ağız, film 2015-ci il. İndi isə keçək müğənninin həyatı haqqında. Müğənninin 2 dəfə ailə həyatı qurub ilk dəfə 17 yaşında ərə getib və 21 yaşında boşanıb. 27 yaşında ikinci dəfə ailə həyatı qurub. İkisi qız, ikisi oğlan olmaqla 4 övladı, bir nəvəsi var. Yalnız bənövşə öz doğma qızıdır. Josh və Jenner-ın atası Latviyalıdır, rəhmətə gedib. O müsabiqələrin birində övladlığa uşaq götürdüyü barədə bunları demişdi. Mən övladlığa uşaq götürəndə hələ Angelina Jo oldu bunu etmirdi. Mənim əciz övladım olub. Bən övşə və bir oğlan. Oğlan rəhmətə gedib. Böyük oğlumu isə səddə görmüşəm. Çox istedadlı gəncdir. Onu görən anndan düşündüm ki, bu mənim oğlumdur. Çünki mənim oğlumsa qalsaydı belə olardı. Qeyd edək ki, bu faktlar Az mağazini Instagram səhifəsində də paylaşılıb. Və sonda bu cür maraqlı məlumatlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.